Kolumbiyada yük daşıyan helikopter qəzaya uğrayıb. Dialoq TV xəbər verir ki, qəzadan yüngül xəsarətlərlə qurtulanlar dərhal xilas etmə xidmətini köməyə çağırıb. Qəza yerinə başqa bir helikopter göndərilib. Yerə yaxınlaşan helikopter anidən müvazinətini itirib və nəticədə ekranda görünən ağ paltarlı şəxsi İvan Andres Lopesi parça-parça edib. Helikopter heyəti qəzadan sağ qurtulsa da İvan Andres Lopes ordaca dünyasını dəyişib. Gülnar Ələmdar qızı Dialoq TV.